öz qanları ilə 44 günlük qısa bir zamanda tarix yazan oğullarımızı sizlərə tanıtmağa davam edirik. Bu dəfə isə Hacıqabıl rayonundan olan şəhid Qubad Zeynalovdan bəhs edəcəyik. Qubad Zeynalov 2001-ci ildə fevralın 15-də Hacıqabıl rayonunda anadan olub. 2007-ci ildə şəhid Allahverdi Dadaşov adına 5 saylı məktəbin 1-ci sinifinə daxil olub. Həmin məktəbi 2016-cı ildə 9-cu sinifdən çıxaraq Şirvan şəhərində yerləşən Peşə Liseyində qaynaqçı ixtisasını oxuyub. Oranı bitirdikdən sonra 2019-cu ildə hərbi xidmətə yollanıb və topçu vəzifəsində xidmət edib. Füzuli, Xocavənd, Ağdam və s. yerlərdə iştirak edib. Ölkə başçısı İlham Əliyevin müvafiq sərəncamı ilə Qubad Zeynalov ölümündən sonra cəsur döyüşçü vətən uğrunda medalları ilə təltif edilib. Biz də şəhidlərimizə Allahdan rəhmət, yaxınlarına isə səbir diləyirik. Zeynalov İslam Qubad oğlu, şəhidin atası Zeynalov Qubadın. Əskər getdi, əskəri ilə gedəndən sonra elə bil ki, sentyabrın 27-si müharibə başladı. 2019-da getdi. İyul ayında. Ondan sonra 2020-də müharibə başladı. Elə bu da şeydə Ağcabəddə topçularda idi. Vallahi nə qədər zəng eləyirdi, abala hardasan? Deyirdi. Dörcə bilməz. Ağcabəddən deyir ata atırıq. Biz onları atırıq. Topçu idi bu. İçində gördü ki zəng gəldi ki ata şey neft çaladıyam yaralanmışam. Buradan tez getdi. Bir neft çaladı elə 10 gün qaldı. Orada bir əməliyyat olundu. Oradan da elə ayağında qəlpə yolladılar ki Şəmkir hospitalına. Oradan da 10 gün orada da müalicə olundu. Qəlpə qalmışdı içində. Valla Ağcabəddə olan tərəfdə olanda heç demirdi ki ata hardayam. Soruşurduq həmişə. Deyirdi yerim yaxşıdır. Buralar sakitçilikdir. Onun alan uşaqlar həmişə şəhid olandan sonra deyir, əmi sən daha bilmirdin o uşaq aralarda olub. Heç nə demir, çox gözəl uşaq idi. Sakit. Sözə baxan. Elə bir o əvvəldən bilir ki, o şəhid olacaq. Heç evdə olanda. 2018-də bu uşaq paylaşıb, mən şəhid olacaq. Əskər dövürdü. Bir de bu telefonlarda da var. Birə-bir ürəyinə dalmışdı, hələ evdə idi. Yatırsan oldu, durursan oldu. Çörək yersin oldu. Mən Zeynalova Nurxanım, şəhid Qubadın anası. Valla çox axıllı, tərbiyəli. Bu uşağa heç bir hamı bir nöqsən tapa bilməzdim. Adam ürəyini oxuyan uşaq idi. Çox axıllı, tərbiyəli, uzaq görən uşaq idi. Vətənpərvər uşaq idi. Hələ o əsəriyə getməmişdən 2018-ci ildə uşaqlar mənə telefonla atırlar ki, İnstagramda paylaşıb ki, mən şəhid olmaq şəklini göstərib, ürəyinə damamışdı, mən şəhid olacam. Sizin yəni telefonda yayılıb da indi uşaqlar hamısını bir-birinə atırlar. Axtarıb tapıblar Instagramda. Şəhid 2018-ci ildə. Əsər getməmişdən qabaq. Qabaq paylaşıb ki, mən şəhid olacam. Şəklini də atıb, tabutu gedir. Mən şəhid olacam. Telefonumda da saxlayıram o. Uşaqlar bir-birinə paylaşıblar. Ürəyinə damamamış elə bir. Topda idi də, heç nə zəng eləyirdi, mama topçu idi, tuşlayıcı. Zəng eləyirdi, mama yaxşıyam, narahat olma, heç bir şey yoxdur. Belə ki, oktyabrın 3-ü idi, zəng gəldi ki, mama mən neft çaladıyam, yaralanmışam xəstəxanada. Dördü getdi yanına, orada biraz yaralan, topu vurmaq istəyiblər. Topu vurmaq istəyəndə bütün yanındakılar hamısı şəhid olmuşdu. Bir-iki nəfər qalmışdı.
hamısı alqanın içində deyir, heç özümdən xəbərim olmur. Biri gördü, deyir, özümü, gözümü açdım, gördüm Neftçilada Bamisiyə deyən. Topu vurmaq istəyəndə hamısı şəhid olmuşdu uşaqlar. Ondasa, o da yaralanmışdı, neçə yerdən, qıçından, bel nahiyəsindən, qolundan, tey yara idi, qəlpə yaraları. Orada əməliyyat olundu, bir həftə zat belə seçməz, təqribən deyirəm, yoldaşım da təqribən deyir. Bir həftə zən orada qəlpələr çıxartdı, göndərdilər Şəmkirə, Şəmkirdə də demə, qəlpə qalınmış qıçında, belində. Tam sağalmamışdı. Öz elə uşaqlar deyirdim, amma tək qalıb orada, uşaqlarımı tək qoymuşam, yoldaşları tək qalıb, belə dayana bilmirdi elə. Nə qədər deyir ki, bir sağal da, iləncinə də getdilər, deyirdim, amma topuğumu işlədə bilmirəm, narahat olma, uşaqlar orada tək qalıb da, mənim ürəyim dayanmır burada təkcə. Çox yerlərdə vuruşub, uşaqlar sonra üzrə gələndə deyirdi ki, atasına, ata sən bilmirsən də, uşaq bizlə zəngləşirdi, sən demirdi. Harada vuruşmuş o, Xocabətdə, Füzulidə belə döyüşlərdə olub demirdi. Soruşurduq ki, hansı çatsın nömrəsi Nisətdə, bəlkə gələr yanıva. Deyirdi, yox olmaz, neynirsən nömrəni, yaxşı yanına rahat olma, heç sinə bizə demirdi, heç bir söz. Valla, evin tək yeganə uşağı idi, bacısı yox, qardaşı yox, çətin deyil. Çətindir gözümüz. Allah köməklər olsun, yoxlayırlar. Bir dəqiqə indi sizdən qabaq komissar gəlmişdi. Ondan əvvəl istənilə həmkarlardır, yadımdan çıxıb valla. Yoxlanılır, yardım diləyirlər, Allah razı olsun. Allah amin, səbir versin. Səni tək qoydum, ana, mən şəhid oldum.